birlikdə kağızdan gəm düzəldəcəyik. İlk olaraq sağ tərəfimizi gətiririk. Altdakı kağızımızı isə yuxarı aparırıq. Açırıq. Üçüncüləri bu tərəfin yox, bu iki dənə bu tərəfin. Bura gətiririk. Burasını gətiririk bura, yuxarı. Qatlayırıq. Dal tərəfində qatlayırıq. Açırıq. Açdıqdan sonra aşağını yuxarı gətiririk. Dal tərəfini çeviririk. Yəni, burasını aşağıdan yuxarıya aparırıq. Açırıq. Böyle de böyle açırıq. Hazırdıq, sağ olun, gülə gülə.